Oktay Kazım'ı öz əsərləriyle Azərbaycan musiqi tarixində büyük bir mərhələ iz qoyur. Mən çox xoşbəxtəm ki, Oktay Kazım'ı onun yaradıcılığı bir yanlara sığmaz. Nə bilim, dünyalara sığmaz. Mən çox şadam ki, onun yaradıcılığına aymadan bir damla düşüb. Mənim də adım hallanacaq. Oktay Kazım'ın yaradıcılığı deyil. Ancaq bacardığım addımlarımın içində sayalı olan mənim adıma ad gətirən, istədən, istətdirən mənim bu bəstəkarlar oldu. Onların içində birincisi Oktay. Bax, Oktay müəllim belə xoşbaxt bəndələrdəndir ki, Oktay müəllim yazdığı musiqilərinin dəyəri qədər özü də dəyərli insandır. Yaxın dostum olduk bu dünyada, ayrı-ayrı doğulduk bu dünyada. Axır gəlib bir olduk bu dünyada. Ey həyat, sən nə qəribəsən. Sənə kimi baxdın mənə, sən gün kimi baxdın mənə. Gözlərinin darası var, yüldü ömrün baxdı mənə. Aylar keçir, illər keçir, atım olur. Yadlar gəlir, doğma olur, yatım olur. Məhəbbətlərdən ömür nağıl olur. Ey həyat, sən nə qəribəsən. Ey həyat, sən nə qəribəsən. Bu il qarı yaşatdı canımızda. Gənclik eşki qaynadı qanımızda. Doğum oldu atamız, anamız da. Ey həyat, sən nə qəribəsən. Sənə kimi baxdın mənə, sən gün kimi baxdın mənə. Gözlərinin qarası var.